Əliyar Ağayev diqqət mərkəzində onun start fitiyi və 77-ci Azərbaycan derbisi başlayır. Hər iki komandaya uğurlar. Topu Maqali və Davinələ oyun torusunun olması hiss olunur. Rəhman Ciyev, Rəhman. Davon hərəkət istiqamətinə özlüyürdü. Hamı gözlüyürdü. Malron zərbə indirir və bu da Begoviç. Begoviçin Azərbaycan Premier Liqasında ilk seyvi. Seyv idi bu həqiqətən, çünki oradan da Malronsa zərbəsi yaxşı alınmışdı. Qapıya gedirdi, hədəfə düşmüşdü. Fransalı yarı müdafiəçi. Ayağın üstü ilə uzaqlaşan trayektoriya ilə Begoviç. Geriyə də oradadır, Rəhman ötürməsi. Başla zərbə! Stankovic'dən top qapının üstündən keçirir ki, bir dəqiqə ərzində iki dəfə həyəcan yaşatdı. Qapısında yaxşı qabaqlamışdı müdafiəçinin Voislav Stankovic. Maksimi toxunuş yox idi burada qalkipirdən. Zubir özür üçün baxın mövqə necə yaratdı. Ayıltını ötürmə, ayıltından sərt ötürmə. Top az qala qapıya gedəcəkdir hətta. Top elə trayektoriya cızdı ki, hətta qapıya getməsi təhlükəsi də var idi. Miçildən sağcına ha, Dani. Abbas dəstək verdi, Dani sol ayağa çəkdi. İsmail Dani və zərbə alınacaq, alınmayacaq. Hakimə baxır, Dani yerdə qalır, heç nə yoxdur, Manros. Əks tərəfə alç göstərdi. Bizodun təkrar biraz burada təsadüf nəticəsində top İsmailin qarşısına düşür, sonra isə Anton Yeganə üstünlüyü yerli futbolçu olmasıdır. Mərkəzdə mübarizə Richard Oymuşuq oturma, Mahir Əmrəli qola gedir, Mahir Əmrəli yoxsa yoxdur, Mahir zərbə və səlahət! Son anda səlahət topu çıxarır, sonra isə Petrov topun küncə getməsinə mani oldu, əngəl oldu. Offside-dan söhbət belə gedə bilməz, möhtəşəm ötürməkdir Richard Almeyda'dan. Mahirin vaxtı da var idi, düşünsün, hara vursun deyə uzaq küncü, yaxşı nişan almışdı. İlərləyir Richard, Zubir. Yeni Ömər təpətə qalma ondan, Zubir, Zubir sağa çəkdi, Zubir sola çəkdi. Ötürmə və qol! Qol! 31-ci dəqiqədə! Richard-ı qeydirmək lazımdır, haradan daşılır topu. Ömər Zubir-i də təkbətək qoymuşdular, əlbəttə Zubir-i dayandırmaq orada çətindir. Səlahiyyətin toxunuşu var. Bilmirəm bunu qapçıya səhv kimi yazaq yoxsa yox, amma çox yaxın məsafə idi. Ötürməz bərk edilmişdi, qüvvətli edilmişdi. Və səlahiyyətin belə oldu ki, toxunuşu topun gəlib Mahirə düşməsinə çıxardı və düz qapı ağzında 2 metrlik məsafədən əlbəttə ki, Mahir. Bu şansı əldən qaçıra bilməzdi, 1-0. İşarə gəldi Əliyar Ağayevdən. Yox, hələ indi gəldi. Geriyə yoxsa Rəhman. Rəhman vurur və top qapının yanından keçirir. Yaxşı zərbə indirmişdir Rəhman, amma Begoviç sanki çatırdı. Küncə hiss edirdi. Topundan gedəcəyini baxaq. Bəli-bəli, sonunda. Biraz arxain idi Begoviç. Yenə Rəhman topun arxasında, yenə Neftçi böyük qüvvə ilə gəlib. 5 nəfər cənəmə meydançasına 6-cı da daxil oldu. Rəhman ötürməsi yenə yüksəldi. Başla zərbə, amma Begoviç yerindədir. Bu dəfə zərbəni Petrov vurmuşdu. Begoviç əla seçdi mövqeyi. Xulyan Lopetegin komandası və Bakı yüksək var, o yerdə gəlir. Zubir cənəmə meydançasına daxil oldu, yıxıldı. Bu qalx ayağa işarəsi Əliyar Ağayevdən. Əlbəttə qayda pozuntusu yoxdur, Əliyarın tam haqqı var idi ki. Maksim Medvedev'dən Zubir istiqamətində çox yaxşı ötürməyə dəyiqdir, oyuna gələr vəziyyət yoxdur Zubir. Petrovla üzbə-üzdü Zubir, Kərim Medvedev'a daxil oldu, zərbə indirmədi, sola çəkdi ötürmə. İsmail İbrahimli və son anda orada Doğan Ait Geriyev üçün ikinci qoldan xilas edir, real qoldan xilas edir İsmail İbrahimli. Zubir burada. Rahatladı topu İsmail İbrahimli üçün, amma gənc futbolçunun zərbəsi pis vurmamışdı, küncə vurmuşdu. Qaydan pozmayıb deyir Əliyar Ağayev oynamaqlar geriyə. İki nəfər cənəmə meydançasında top gözləyir, geriyən ötürməsi. Ayıltını uzaqlaşdırır. Manros, Manros zərbə, Begoviç'dən qaydan top ikinci ömrədə. Təcrübəli qapçı. Topu sinə-sinə sıxır, Asmir Begoviç.
Çox inanmalıdır. Qarabağın hücumu, İsmail İbrahimli, sürətli və cərimə məndisə daxil olur, Zubir, fərq artırmaq olar, Zubir və qapı dirəyi! Həm Petrov sonra isə qapı dirəyini fikrini ikinci qoldan xilas edir. Efsadın təkrarı çox gözəl ötürmə Michel'dən. İsmail İbrahimli, baxın, necə ağıllı davranır, necə gözəl oynayır, incə oynayır bu futbolçu. Topu qarşılatıb sürətlənməyi, sonra Zubirə al vur dedi, amma mərkəzə ötürmə, Kane, Namiq Ələskərov, yaxşı hücum evçidən, ötürmə cərimə meydançasına, bədavi qarşılayır. İkinci top, Əmən Buludu, vendirir, Maksim Medvedev əllə toxunub, yoxsa yox, Əli Rəqayev yox, deyir, əks hücum şansı, 2 nəfər qalan evçidə müdafiədə, 3 nəfər Qarabağ gəlir sağdan, Xaymi açılır, çox gözəl apardı Mahir Əmrəli müdafiə üçün, Xaymi və zərbə vurulanı tapılacaqmı, Zubir və 2-0. Oyundan kənar vəziyyəti yoxdur və Abdullah Zubir 69-cu dəqiqədə biraz bu epizodda top Maksimin əlinə dəymişdi, yoxsa yox, burada sinədi, heç nə yoxdur. Belə bu hücumun tamamında Maksim topu uzaqlaşdırdı. Baxın görün Mahir necə aparır Stankovic-i, bomboş qaldı Xaymi. Xaymi əslində ləngimişdi zərbə vurmağa, yıxıldı da, amma Zubir fərqlənir. Bu anda mən nəzərdən qaçırdım, Zubir offside-da idi, yoxsa yox, top Xaymen ayağından çıxan anında offside kamerasından görəcəyik, yəqin ki yox və Zubir yaxın küncə topu 9-luğa göndərir, 2-0. Geriyə, solcunaha, Dabo, sağa çəkdi, zərbə vura bilər, Dabo zərbə indirir, bədavidən top qayıdır, geriyə, ondan zərbə və qapı çatı, qaydan top, Namiq Ələskərov mübarizə aparır. Dəyişik işarəsi verir, geriyinin zərbəsini təkrarı, çox gözəl zərbə idi, qüvvətli və dəyiq zərbə idi, amma qapı... Platelas, Manros, hər halda topu xilas elədi, ötürmə dəydi, Rauf Əliyev və top qapının üstündən keçir, fərq azalda bilərdi, neçki, inanılmaz şans Rauf Əliyevdən və ötürməni də verdi Raufa. Yaxşı əlverişli mövqeydi Neftçin hücumçusu üçün, baxın. Sadəcə top atıldı son anda onun qarşısında və zərbəsi yaxşı alınmır. Emin Mahmudov. İsmail Zülfüqarlı. Ötürməsi cərimə meydançasına yaxşı alındı, geriyə və son anda Begoviç və qapı dili. Fantastik sev Begoviçdə, hətta Bordin çarəsizliyi belə qapçıya qarşı, niyəsən? Əla ötürməniz kəsdi topu, ustalıqla geriyənin başına zərbəsi, amma Begoviçin də sevi sevdi. Üstünlüyünə daha güclü olmasına şübhə yeri qoymadan Efçini Azərbaycan Premier Ligası çərçivəsində 77-ci oyunda 29-cu dəfə məğlub edir və 4 turdan sonra həmçinin də Asmir Begoviçin də xidmətləri ilə, yardımı ilə lizirliyə yüksəlir.